Tədqiqatlar göstərir ki, bir çox faktorların mənfi təsirləri nəticəsində uşaq və yeniyetmələrin fiziki, psixi inkişafında müəyyən qüsurlar yaranır. Bu isə ilk növbədə uşağın məktəbli dövrünə təsadüf edir. Buna görə də məhz məktəb şəraitində uşaqların düzgün inkişafı, düzgün həyat tərzinin formalaşması, düzgün qidalanması kimi faktorlar müasir dövrün əsas problemlərindədir. Sağlam təhsil, sağlam millət layihəsi, fiziki və mənəvi sağlam yüksək savada malik Azərbaycan vətəndaşları yetişdirməyi hədəfləyib. Təhsil inkişafına xidmət edən sağlam təhsil, sağlam millət layihəsi davam edir. Sağlam təhsil siniflərində tədris hərəkətli təlim şəraitində həyata keçirilir. Bu siniflər Bakı və Sumqayıt şəhərlərində yerləşən 35 orta təhsil müəssisəsində fəaliyyət göstərir. Burada şagird masalara həm oturaraq, həm də ayaq üstə çalışmaq imkanı verir. Azərbaycan Tibb Universitetinin rektoru Gəray Gərayibəylinin sözlərinə görə, bu layihə məktəb yaşlı uşaqların inkişafı, maarifləndirilməsi, təhsili və sağlamlığının qorunması kimi mühüm vəzifələrin həllinə yönəldilib. Məhz məktəb dövründə uşaqların düzgün təhsil zamanı, düzgün şəraitdə və sağlam şəraitdə inkişaf olunması onların gələcəyi formalaşması üçün çox mühüm rol göstərir. Həmçinin bir çox tədqiqatlar göstərir ki, məhz sağlam uşaqlar təhsildə də daha yaxşı göstəricilər göstərə bilirlər. Və bu nöqtəyi nəzərdən həmin layihə və onun gələcək nəticələri hesab edirəm ki, bizim ölkəmiz üçün və bizim ilk növbədə cavanlar üçün çox böyük tövsiyə olacaqdır. Millət vəkili Bəxtiyar Əliyev hesab edir ki, cəmiyyətin sağlamlaşdırılması hər bir dövlətin qarşısında duran əsas məsələlərdəndir və bu məsələ məktəbə qədər təhsil haqqında qanunda da öz əksini tapıb. Bu layihə bir neçə fənləri, bir neçə sahələri, bir neçə mütəxəssisləri birləşdirən bir layihədir. Çünki problemin həlli müxtəlif sahələri inteqrasiyasını zərur edir. Və bu baxımdan da hesab edirik ki, həyata keçirilən layihə və mövcud qanunvericilik bazası çox uğurla qısa bir müddətdə istər məktəbə qədər təhsil müəssisələrində, istər bizim orta məktəblərdə və gələcəkdə ali məktəblərdə bu sağlamlığı qoruya bilən təhsil texnologiyalarının tətbiqinə imkan verəcəkdir ki, bu da gənclərimizin həm sağlam böyüməsinə, həm də onların layiqli bir vətəndaş olmasına öz tövbəsini verəcəkdir. Layihə çərçivəsində icbari tibbi sığorta sistemində uşaqlar sığorta haqqı ödəməkdən azad olacaqlar. Uşaqlara tibbi müəssisələrdə göstərilən bütün tibbi xidmətlərin xərcləri icbari tibbi sığorta üzrə dövlət agentliyinə dövlət hesabına ödəniləcək. Biz də layihənin dəstəkləyiciləri olaraq gələcəkdə də icbari tibbi sığortanın ölkə üzrə genişləndirildiyi dövrdə profilaktik tədbirlərin stimullaşdırılmasına dəstək verəcəyik. Xüsusilə də Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi ilə birlikdə məktəblərdə şagirdlərin sağlam həyat şəraitinin formalaşdırılması və sağlam təhsilin stimullaşdırılması üçün lazımi resurslarla dəstək verməyə hazır olacaq. Bu məsələ Azərbaycan Tibb Universitetində keçirilən Sağlam Təhsil, Sağlam Millət, Görülmüş İşlər, Nailiyyətlər və Perspektivlər elmi praktik konfransında da müzakirə olunub. Bildirilib ki, pilot layihə məktəblərin sağlamlığının qorunmasına xidmət edir və gələcəkdə bu layihənin daha da genişləndirilməsi gözlənilir. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, İlkin Mehdiyev, CBC.